Hörmətli izləyicilər, hər birinizi salamlayırıq. Mingəçevirdən 1-ci Qarabağ müharibəsinin qazisi Cəbrayılov Yusif Əlican oğlu kanalımıza müraciət edərək dövlətimizin aidiyyatı orqanlarından kömək istəyir. Həmən qazinin fikirlərini sizlərin diqqətinə çatdırıram. Qarabağ qazisiyəm. Zamanında vətənim üçün lazım oldum. Vətən üçün canımdan, qanımdan keçmişəm. Ancaq çox təəssüf ki, indi yataq xəstəsiyəm. Dövlətimizin aidiyyat orqanlarından əlillik pensiyası və sosial təminat almağımı istəyirəm. Yəni, qısası ayağa qalxmaq üçün kömək istəyirəm. Hörmətli izləyicilər, həmin müsahibəni sizə təqdim edirik. Xahiş edirik ki, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Və burada biz qazinin telefon nömrəsini də qeyd edirik. Kömək etmək istəyən şəxslər buyurub əlaqə saxlaya bilərlər. Yusif Əlcanoğlu, Mingəçevir sakini, 1971-ci il Mingəçevir şəhərində anadan olmuşam. Özüm də şəhərdə yaşayan adamam, 1971-dən bu günə kimi. Problemim də xəstəliyimdir. Xəstəliyim də mənimlə hansı nə ilə əlaqədardır. 1992-93-cü il 1-ci Qarabağ müharibəsində iştirak edəmişəm. Ağdərə Kəlbəcər uğrunda gedən döyüşlərdə, Ağdərə uğrunda gedən döyüşlərdə iştirak edəmişəm. 1993-cü il mart ayında Ağdərəli Gülyataq kəndində ağır güllə yarası almışam. 93-cü ildən oradan gəlmişəm, tərsərə gətirilər, tərsər hərbi qospitalına. Oradan da təcrüb olaraq məni götürülükdən Bakıya, Sabunçuz rayonun Lazer Cariyyə köybəsinə. Orada 2 ay yatandan sonra məni Bakı şəhəri Nerozəri xəstəxanasına təcrübə göndəriblər. Qolumdan ava qədər. Danışın, siz rahat danışın. Oradan çıxandan sonra, müalicəm orada davam etdikdən sonra evə gəlmişəm. Mingəçevir şəhərinə. Bir başlamışam, burada öz işimlə, gücümlə məşğul olmam. Biz burada da sağ olsun, bəzi şeylər vardı, onlardan da müalicə olurdum. Düzdür, tam sağalmadım. 2011-ci ildə qarın boşluğuma 7 litri su yığılmışdı. Ondan xəbərim olmuşdu mənim. Bir də hiss edəndim, xəstəxanaya gedəndə bizdə qarın boşluğuna 7 litri su yığılır. Üzürsəm, siz harada yaralanmışsınız? O demək yatdan çıxdı. Gedim. Hə. 93-cü il Ağdərənin Gülyataq kəndində. Hə, buyurun. Hə, posta duranda ağır güllə yarası almışam. 7-62 gələcək, sağ kürək nahiyyəsini dəyib keçən güllə yarasıdır. Yəni, bilməni göstərəyim. Bəli, göstərəm. Sağ arxada da var yeri. Göstərəm. Bu tamamlı bir şey yoxdur siz. Hə, gördüm. Buyurun, danışın. Yəni, ağır güllə yarasıdır, 7-62-dir. Sonra 2011-ci ildə qarın boşluğuma 7 ildə tüsü yığılandan sonra Bakı şəhər Ağdərə üstündə getdi, elm təhsilatı üstündə. Oradan qabaq modern hərbi qospitalında oldu bir, bunlar hamısı kağızlarımdır, su ilə əlaqədar olaraq. Oradan da vaxtla məni yoxladılar, təcrübə olaraq oradan elm. Yeni tədqiqatı yüksünə göndərdik, yəni müalicənin üsulu ancaq yeni tədqiqatları yüksünlərdir. Ora getdi, orada da sağ olsunlar, bizə mən hər müharibə veteran olmuşum, hərbçi olmuşum, yaxşı müalicə edədi, suyu çəkdilər. Suyu çəkdilər, müalicə oldum, amma o 2011-dən bəri də həmən su mənim başıma bəla oldu. Yəni o gün, bugün xəstəliyim var, xəstəmlə qədər əziyyət çəkirəm, zülüm çəkirəm. Siz harasa müraciət eləmişsiniz xəstəliyinə, Qarabağ qazisi olmaqla bağlı, dövlət sizə harasa yardım göstərib, göstərmir, bu barədə ətraflı deyərdiniz. Sonra 2022 edəm ki, düzdür ki, müraciət sonra müraciət eləməm ki, yox. Dövlət orqanlarına müraciət eləmişsiniz, siz Qarabağ qazisizdə, sizə məsələn, bax xəstəliyinizlə bağlı harasa bir müraciət eləmişsiniz, yəni əlilliyi ya veteranlığı, veteran almışsınız da siz? Veteranlıq düzdür, sağ olsunlar. Buradan biz müraciət edirik. Veteran şeyin adı nədir o? Nəsə, o onları qoya bilir. Sizin yəni indi əsas tələbiniz nədir? Əlilliyi almaq istəyirsiniz də siz? Həm əlilliyimi almaq istəyirəm, həm də bu yataqdan durmaq istəyirəm. Mən yəni 2 dənə evladım var. Mən istəmirəm ki, uşaqları yanımda qoyam. Şey, yataq xəstəsiniz də siz ayağa dura bilmirsiniz də deməli. Duram, gəlirəm. Yəni, mən 5 addım atan kimi təzədən məsələsi məcburam, kimsə çağıram ki, baxın, mənim gəlin aparıq, təzədən yerimə qayıtarım. Ayaqlarımı, mən yeriyəmirəm, pürəkəm düşürəm,
Pürəkən düşürəm, dəmirdən düşürəm. Qalxanda bir məcburam kimsə çağıram ki, məni yuxarı qaldırın. Bax, bununla bağlı, məsələn, siz hansısa bir dövlət orqanına, Səhiyyə Nazirliyinə, təbibə müraciət eləmişsiniz ki, sizin belə bir xəstəliyiniz var, sizə hansısa bir köməklik eləsinlər, necə deyim, əlilliyi versinlər. Bununla bağlı harasını müraciət eləmişsiniz? Olur, müraciət deyəndə, böyle gözləri görmürlər ki, mən hansı vəziyyətdəyəm. Burada biraz dövlətin, mən çünkü müharibə bitirəm, mən heç kimə müraciət eləmir. Dövlət sözü görməlidir ki, mən hansı vəziyyətdəyəm. Gözləri kömək eləməlidir. Və mən güllə yarası deyib. Güllə yarası görmürlər, bunlar akşama da namzını göstərirəm. Kəhərimdə kağızlarım var, bu vəziyyətdəyəm. Bu dövlətə mən nə müraciət eləməliyəm? Bax, aidiyyatı orqanlar, məsələn, Mingəçevir icra hakimiyyətidir, digər aidiyyatı orqanlarda da. Hansısa biri gəlib sizi evinizi ziyarət eləyibmi, sizə yardımlar eləyibmi? Bax, 93-cü ildən belib çıxması, elə xəstəxana dədəm gəlib, bazım gedib. Yəni, heç kim bilənlər, heç kim. Biz siz internetdə bir neçə dəfə mən rastlaşmışam, Mingəçevir icra hakimiyyətidir, aidiyyat orqanı deyirlər ki, biz şəhid ailələridir, qazilərdir, veteranlardır, gedib onları tez-tez ziyarət edirik. Yəni, sizi hər hansı bir ziyarət edib, siz sahib eləyən olubmuş ki, siz Qarabağ qazisiniz? Hayır, Hayır, mən belə pismatı heç bilmirəm. Hiç bilmirəm də kimdir. Çünki heç bir mənim qapım döyübdür. Amma vaxt var idi, Mingəçevir şəhər bankomatında mən birinci dəfə yaralandı, kağız aparanda Allah hamd olsun. Buyur, orada baxdım, gördüm ki, orada yazılır ki, Mingəçevir şəhərin qəhrəman evlatları, ağır güllə yarası. Altıncı adam mənim adım idi. Səbrəli Yusif Ərzanoğlu, ən ağır güllə yarası. Adım yazmışlar ya ora. Yəni bu aidiyyat orqanların sizin xəstəliyinizlə bağlı xəbərləri var. Xəbərləri var, sadəcə sizi ziyarət eləmirlər. Heç kim mənim olur, nə mənim 93-cü. Yəni mən bu yatar bunun xəbəri yoxdur. Bakıda mən zabratda deyim də qardaş. Burada mən ağır vəziyyətə təbib məni göndərdi. Rəhdən göndərdi. Biz xəbərləri verəndən təbib göndərdi məni zabratda 2022-ci ildə Mordor tipli Məhəmmədən Mordor tipli xəstəxanaya. Mən orada getdim, orada sağ olsunlar. Mən qazi veteran olduğum üçün mənə qucaq əllərində gəzdirirdilər, mənə qucaqlarında saxlayırdılar. Ki, bizdə bir veteran gəlir bura, xəstəmiz gəlir, veteran. 10 gün, 14 gün xəstəxanada mən 24 gün sağ olsunlar. Xarit doktor başda o şöbə müdür olmaqla. Bütün həkimlər hamısı can sağ. Mən nətər ayağı qaldırdılar. Mən heç deyəlim ki, mən heç bir xəstəxanada deyil, mənə şükürlük göstərməmişlər. Yəqin ki, sizin indi dövlətdən tələbiniz və yaxud xahişiniz var, deyəsən, prezidentdən, ya digər dövlət orqanından. Yəni, nə istəyirsiniz? Əsas sizin problem nə istəyirsiniz? Məsələn, yəqin ki, Sosial Müdafiə Nazirliyinə... Şey lazım var, yəni, pensiya almaq, pensiya çıxmaq istəyirsiniz? Şey lazım var, sosial... Bəli. Deyilə sosialdır, malam, onu hələ... Mənə dedilər ki, sən 80 manat veteran alıb pul alırsan. Yəni, bu veteran pulu nə bu da puldur ki, bundan ötərə adama vetir ki, sosial yardım verin. Bəs mənə iki dənə evladım var, biri qızdır, biri oğlandır. Bəs dolanışığınız necədir, nə ilə dolanışınız? Deyə Allah atama can sağlı versin. Atam olmasa mən indi bugünkü gün yaşamaram. Çünki heç nə yoxdur, pensiyasından dolanırım. Və mən də 80 manat nə ilə, nəsən nə varım mən? Və mən də pensiyası istəyirəm də, və mən də əziyyət çəkmişəm, mən də yaralanmışam. Mən də yara, güllə yarası bu nədir bəl? Bu, deyiləsi, müraciət eləmişəm, bilməm, Allah rəhmət eləsin, sağda doktora, dedi, geyişmişsən. Valla başa düşmədim mən, orada sual verdim ki, ay doktor, mən hara geyişmişəm? Avtobusa geyişmişəm, poyda geyişmişəm, samolotda geyişmişəm, nəyə geyişmişəm? Geyici deyil, geyici gəlmişsən. Dedim, Allah ki, bilməmişəm, valla, bir şeyim tez gələrdim, mən nə bilim ki, avtobus belə geri gedir. Eləmişəm, avtobus geri gedir. Bəli, mən sizinlə danışımda belə başa düşdüm ki, siz prezidentə, dövlət orqanına müraciət edirsiniz. Biz lazım gələndə, məsələn, döyüşə getmişik də, müharibə eləmişik. İndi canımda problem var, səhhətimdə problem var. İstəyəm, həm mən müalicə alınım, keçmişdə o düzdür, o olduğum qədər ola bilmərəm, amma müalicə alınım, mən də oğlumun, uşağımın, necə deyim, toyun görüm, xeyir işlərin görüm. Bunu əskər, oğlum gələcəyən əskərdə, mən ürəklə deyim ki, olaq, get bu dövlətə qulluq elə, millətə, xalqa xidmət elə. Yaxşı, mən sizi sevirəm, heç dinləməmiş, bir gün mən 52 yaşım var, pasteldə qalmışam, mən padeli düşə bilmirəm.